Salam, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Startın sonu efirdədir. Artıq bir neçə aydır ki, tək bizdə deyil, elə dünyanın az qala hər yerində televiziya və radiolar, həmçinin qəzet və saytların manşet xəbərləri pandemiya, COVID-19 ilə başlayır. Studiyamızın qonağı millət vəkili Fəzail Ağamalıdır və mən elə bilən ki, biz onunla tək koronavirusla danışmayacağıq. Yaxın oturun, söhbətimiz maraqlı olacaq. Fəzail mənim, xoş gəlirsiniz. Xoş gəlir. Fəzail mənim, artıq xeyli müddət keçdi bu virusun, pandemiyanın yayılması ilə bağlı. Sizin bu məsələlə bağlı bir millət vəkili olaraq həm də baxışlarınız necədir? Mən biləm ki, siz həm bir siyasi partiya lideri olaraq, həm millət vəkili çox aktiv bir insansınız və bu qapalı təcrübə keçməklə bilirəm ki, sizin üçün daha çox çətindir, sizin kimi aktiv həyat sürən insanlar üçün. Nə edirsiniz, nə ilə məşğulsunuz? Fakt budur ki, əslində dünyanın belə bir bəla bürüyübdür və dünya onun doğurmuş olduğu fəsadların içərisindədir. Vermiş olan statistikada hələ də bu pandemiyanın sonu olduğu haqqında adi təsəvvürləri belə ortalığa qoymur. Və hər halda dünyanın aparıcı virusoloqları, dünya səhiyyət təşkilatının yüksək səviyyəli mütəxəssislərinin söyləmiş olduğu fikirlərdə nikbinlik görünmür. Əlbəttə, bu dünya miqyasında özünü ifadə edən bir pandemiya varsa, bu koronavirus insanların həyatına son qoyursa, bütün indiyə qədər formalaşan iqtisadi, sosial, ictimai, siyasi münasibətlər sistemini tamamilə neytrallaşdırıb, onu dondurubsa və deməli, vəziyyət kifayət qədər ciddidir. Şükür olsun ki, Azərbaycan bu baxımdan fərqli bir durumdadır. Xüsusilə olaraq qeyd etmək istəyirəm ki, pandemiya ilə bağlı ilkin məlumatlar gündəliyə gələn kimi ölkə prezidenti səviyyəsində buna dərhal ciddi reaksiya verildi və qabaqlayıcı addımlar atıldı, kütləvi tədbirlərə son qoyuldu, təhsil müəssisələri bağlandı və digər təşkilatı tədbirlər görüldü, operativ qərargah yaradıldı, ölkənin bütün lazım olan strukturlar ona tabi etdirildi, ona kifayət qədər geniş səlahiyyətlər verildi və baş nazir səviyyəsində, Əlisadov səviyyəsində bu proses birbaşa nəzarətə götürüldü, təbii ki, ölkə prezidentinin rəhbərliyi altında. Və indi nisbətən, başqa ölkəyə nisbətən, həqiqətən bizdə bunun ağır fəsadları o qədər də ciddi deyil. Nəzərə alsaq ki, Azərbaycanın coğrafi mövqeyi elədir ki, burada yoluxma hallarının daha böyük olacağı gözlənilirdi. Məsələn, ilkin olaraq cənub qonşumuz İranda bu meydana gəldi və İranda çox böyük fəsadlar verdi. Digər tərəfdən Rusiya ki, dünyaya açıq bir ölkə kimi... Türkiyənin özündə də. Bəli, ona gəlirəm, bəli. Rusiyanın özü potensial bir bu baxımdan yayılması olan ölkə idi. Türkiyənin özündə. Və beləliklə, Azərbaycan faktiki olaraq şimalla cənubun, qərblə şərqin qovuşduğu bir məkanda yerləşdiyi halda burada belə bir nəzəri cəhətdən fikir söyləmək olardı ki, Azərbaycan daha çox virusa yolxan ölkələr sırasında olmalıdır. Ancaq baxın, Azərbaycan görmüş tədbirlər, sistemli, kompleks tədbirlər nəticəsində, qabaqlayıcı tədbirlər nəticəsində biz daha ağır itkilərdən özümüzü sığortalaya bildik və buna görə təbii ki, ölkə prezidentinə minnətdar olmalıyıq. İndi burada qoyulan məsələ nədir? Dediyiz onu. Bunu hər kəs deyir ki, bunun ən
optimal ve virüse yoluxmamalın en doğru yolu özünü təzciddir. Özünü təzcid edirsən, yani evde oturursan, evde kalırsan, bütün işlerini evden idare edirsən, imkan daxilində, çoxlu yerlerde, insanların çox toplaşdığı yerlerde olmursan, qoruyucu maskalardan istifadə edirsən, bir de sanitariya qaydalarına hökmən əməl edirsən. Bunları edirsən, sənin yoluxma imkanların yoxdur. Ona göre de, tabii ki, bununla bağlı operativ qərargahın təlimatları, tapışıqları, göstərişleri ortalığı gəlindən sonra biz de digərləri kimi evde oturmaq məcburiyyətində qaldıq. Sonra da Milli Məclisin deməli, qanunvericilikdə müəyyən dəyişiklər edildi ki, Milli Məclisin deputatları, Milli Məclisin aparatı, Prezident aparatı, təbii ki, Nazirlər Kabineti bu məhdudiyyətlərin içərisində yer almır. Təbii ki, almalıdır deyil, çünki Prezident aparatı işləməlidir. Eyni zamanda onun bir tərkib hissəsi kimi Nazirlər Kabineti işləməlidir. Ayrı-ayrı nazirlər çalışmalıdır. Və Milli Məclis də təbii ki, hakimiyyətin vacib bir qolu kimi bu prosesin içərisində üzərinə düşən vəzifəni təbii ki, özünü qorumaq şərtləri ilə fəaliyyətini qurmalıdır. Çünki yaranmış olan yeni situasiya uyğun qanunverici aqlarında dəyişikliklərə ehtiyac var. Bunun üçün də Milli Məclis fəaliyyətini deməli, davam etdirməkdir. Məhdudiyyətlərə baxmayaraq, mən onu da etiraf edim ki, Milli Məclis həqiqətən özlərinə düşən vəzifəni bugün təfəqiyyətlə həyata keçirir. Qanunverici orqan kimi fəaliyyətini yüksək səviyyədə qurur. Milli Məclisin yığıncaqlarında məsafələr gözlənilir. Orada deməli, vaxtla biz iki nəfər otururduq. Yanaşı indi onlar yoxdur, müəyyən məsafələr gözlənilir. Qoruyucu vasitələrdən istifadə olunur. İçəriyə daxil olan kimi təmizləyici maddələrdən istifadə edilir. Və beləliklə, bugün bir canlı orqanizm kimi Milli Məclis öz yerinə düşən vəzifəni yerinə yetirir və düşünürəm ki, ölkəmizdə həyata keçirilən tədbirlər bir tərəfdən daha ağır itkilərə məruz qalmaq üçün qabaqlayıcı və qadağan edici tədbirlərin görülməsi ilə bərabər, eyni zamanda dövlətin özü də müvafiq strukturlarla özünün işini qurur, fəaliyyətini davam elətdirir. Və bu baxımdan mən hər halda yeri gəlmişdim demək istəyərdim ki, bu prosesdə həm bizim səhiyyəmiz, həkimlərimiz, tibb personalımız, həm də heç şübhəsiz ki, Daxilişlər Nazirliyi, polislərimiz və daxili qoşunlar həqiqətən bu prosesdə yüksək səviyyədə peşəkarlıq və fədakarlıq nümayiş etdirməkdədirlər. Fəzamən, millət vəkillərimiz necə? Onlar da yüksək səviyyədə bu sınaqdan çıxa bilirlərmi sizcə? Yəni, siz bayaq parlament daxilindəki aradakı məsafədən danışırsınız. Seçicilərlə məsafəniz nə qədərdir? Mən bunu biraz... Bəli, orada böyük problem var. Bəli, tamamilə doğru deyirsiniz. Problem var. Ancaq deyək ki, mən şəxsən bir deputat kimi seçicilərimlə əlaqələrimi, canlı əlaqələrimi məhdudlaşırsam da, lakin onlarla əlaqələrim qırılmayıbdır. Mən düşünürəm ki, bütün millət vəkilləri də bu şəkildə öz seçicilərlə əlaqələrini davam etdirirlər. Yəni, virtual qaydada, bugün indi artıq bilirsiniz, internetdir, telefonlardır, istənilən millət vəkilinə seçicinin çıxmaq imkanları var. Digər bir tərəfdən millət vəkillərinin köməkçiləri də var, belə bir köməkçi institusu da var. O köməkçilər vasitəsilə biz işimizi qururuq. Mənim köməkçim rayonda, Salyanda yaşayır, orada fəaliyyət göstərir və təbii ki, orada yaranmış olan vəziyyətin və məhdudiyyətlə nəzərə almaq şərti ilə o seçicilərlə daim əlaqələrini qurur. Biz o çətin dövrlərdə məhz partiyanın ayrı-ayrı strukturlarının xətti ilə, yeni zamanda Salyanda da imkansız insanlara, deməli, ehtiyacı olan insanların yanında olduq. Və digər millət vəkilləri də düzdə onların hamısı haqqında mənim konkret məlumatım yoxdur. Ancaq mən düşünürəm ki... Çox az sayda üzdə oldular. Seski kampaniyasından fərqli olaraq bu dəfə... Ola bilsin, bəli. Ola bilsin, bu göründü. İndi bu siz jurnalistlərin
Təbii ki, diqqətindən və gözündən yayına bilməz. Siz daha dəqiq bilirsiniz, hansı millətvəkili bu baxımdan fəal oldu, hansı millətvəkili biraz pasivlik göstərdi və s. Bu sizə daha çox bəllidir. Əlbəttə, yeni bir situasiyadır. Mən sizə söyləyim ki, bu situasiya hər bir insanda müəyyən problemlər yarattı. Çünki biz buna hazır deyildik, açıqca söyləyim. Ancaq elə millətvəkilləri oldu ki, onlar heç nədən çəkinmədən yenə də öz deputat öz seçiciləri ilə bu və ya digər şəkildə əlaqələrini qurdu, davam etdirdi və bu gün də davam etdirməkdədir. Fəzan müəllim, verişin girəcəyində də qeyd elədik ki, gündəm təhbizdə dünyada pandemiya mövzusudur. Azərbaycanda isə bu pandemiyanı son vaxtlar bəlkə də bir qədər arxa plana keçirə bilən digər bir mövzu oldu. Bildiyiniz kimi bu Dövlət Təhlükəsiz Xidmətinin apardığı əməliyyatlar oldu. Sizin münasibətiniz buna necədir? Mən bir həqiqəti etiraf edeyim və inanmaq istəyərdim ki, dəyərli tamaşaçılar mənim bu yanaşmamı obyektiv və ədalətli qəbul edəcəklər. Baxın, bir çox ölkələrdə sanki həyat dayanıb, hər bir dövlət bütün fəaliyyətini, potensialını koronavirusa qarşı mübarizə səhəbəliyə alıb, bir çox hallarda bəzi yüksək səviyyəli dövlətlərdə belə bunun qarşısını almaqda da kifayət qədər acizlik göstərirlər. Azərbaycanın dövlət başçısı özünün idarə etmə qabiliyyətinə, keyfiyyətlərinə söhkənərək bir daha fəaliyyətini geniş şəkildə şaxələndirməyi bacardı. Bir tərəfdən koronavirusa qarşı mübarizə sistemi quruldu. Hər kəs orada öz işini gördü, fəaliyyətini qurdu. Başqa bir tərəfdən 2018-ci ildən başlamış olan və cəmiyyətimizin, dövlətimizin bütün sahələrini özündə əhatə edən islahatlar prosesi davam etdirildi. Yeni kadrlar, baxırsınız, yenidən deməli, vəzifələrə təyin olunur. Köhnə kadrlar getdi. Köhnə kadrlar təmizlənilir. Bu ölkənin idarəçilik sistemindən indi bu koronavirusa qədər faytkolla biz ölkə prezidentinin həm prezident administrasiyasında, həm hökumətin tərkibində ciddi həm struktur dəyişikliklərinin aparılmasının, həm də kadr yeni kadrların hakimiyyətə gəlməsinin hökumətin yenidən kadrlardan təşkil olunmasının şahidi olduq. Və eyni zamanda islahatların içərisində yer alan Milli Məclisin seçkilərini də biz uğurla başa çatdırdıq və 42 nəfər hər halda yeniləndi, Milli Məclisə yeni simalar gəldi. Onların içərisində indi biz az zaman keçməsinə baxmayaraq görürük ki, istedadlı insanlar var, gənclər var, həqiqətən. Onlar özlərini ifadə etməyi bacarırlar artıq. Biz onun elementlərini görürük. Çox yaxşıdır. Və eyni zamanda artıq parlament yeniləndi. Yeniləməklə bərabər parlamentdə artıq cənab prezidentin iradəsi ilə yeni keyfiyyət dəyişikliyi əmələ gəldi. Parlamentdə təmsil olunan siyasi partiyalar parlamentin rəhbərliyində təmsil olundu. Yeni bir konfigurasiya reallaşmağa başladı. Siyasi sistemdə siyasi partiyaların yeri və rolunun güclənməsi üçün iradə ortalıqdadır və bununla bağlı həm də prezident aparatında ayrıcə bir şöbə yaradıldı. Siyasi partiyalarla və qanunvericiliklə əlaqə şöbəsi yaradıldı. Orada tanınmış bir bizim tanıdığımız və hər kəsin böyük hörmət bəslədiyi Ədalət Vəliyev ora şöbə müdürü gətirildi. Və bu özü də təbii ki, həm siyasi partiyalarla diyaloq məsələsinin qurulmasında mühüm rol oynadı. Bunu da etiraf etmək lazımdır. Milli Məclisdə də əlaqələr tamamilə fərqli bir müstəvidədir və s. Və eyni zamanda parlamentin özünün də strukturunda yenidən baxış keçirildi. Onun strukturu dəyişildi. Yeni insanlar artıq orada vəzifələ gətirilir. Müəyyən etimad itirmiş və ya yaşı keçmiş insanlar yola salınır və s. Belə bir zaman kəsində artıq, baxın, prezident yenə də islahatları davamlı olaraq aparır. Daha çox indi ehtiyac olan
məhkəmə hüquq sistemindəki islahatlar yeni bir səviyyəyə qalxır. Bununla bağlı ölkəyə yeni baş prokuror Kamran Əliyev baş prokuror təyin edildi. Kifayət qədər tanınmış peşəkar bir hüquqşünasdır. Hüquq sistemində özünü təsdiq edən bir soydaşımızdır. Uzun illər boyu korrupsiyaya qarşı mübarizə idarəsində, baş prokurorun baş idarəsində fəaliyyət göstərib, özünə təmiz imiz formalaşdırıb, açısında bunu deyək. Əlnağıyevdə deyəsən, o idarədə. Bəli, Əlnağıyevdə o da mavin işləyirdi. Və deməli, ondan qabaq həmi dövlət təhlükəsizlik xidmətinə Əlnağıyevin təyin olunması. Bu peşəkar bir generalın bu vəzifəyə gətirilməsi əslində dövlət təhlükəsizlik xidməti kimi mühüm bir strukturun üzərindəki kölgələri aradan qaldırdı. Onun imicini formalaşdı, daha doğrusu bərpa etməyə başladı. Bu Əlnağıyevin üzərinə böyük həqiqətən iş düşürdü. Onun deməli yeni itirilməsində doğrudan da ciddi uğurlara imza attı. Əlnağıyev keçən zaman kəsiyində çox qısa müddətdə indi baxın həyata keçirilən bütün əməliyyatlara dövlət təhlükəsizlik xidməti bu rəhbərlik edir. Niyə? İndi onun üzərində mən dayanacağam birazdan sonra. Sonra Daxili İşlər Nazirliyi yeni uzun müddət sadəcə çalışan, peşəkar, həm də cəmiyyətdə hörmət nüfuz sahib olan Vilayət Eyvazov gətirildi. Bu sonra baş prokuror və ölkə prezidentinin təqdimatı ilə apellyasiya və ali məhkəməyə yeni hakimlər təyin olundu. Milli Məclisdən keçdi bu və yeni simalar və həqiqətən biz onların komite olaraq xarakteristikasını öyrəndik. Onlar haqqında ilkin bizim komitədə müzakirə getdi və həqiqətən gördük ki, tamamilə həqiqi mənada seçilmiş, təmiz imici olan, heç zaman adı rüşvətxorluqda, korrupsiyada adı olmayan peşəkar hakimlər artıq gəldi məhkəmə sisteminə. Və başlandı. Və gedir hələ bu. Və məhkəmə sistemində hələ bundan sonra da təbii ki, o dəyişikliklər gedəcək. Və sualıma gəlmək istəyirəm ki, və başlandı. Və başlandı. Və başlandı da təbii ki, nə başlandı? İslahatların vacib tərkib hissəsi olan işə start verildi. Yəni, bugün ölkə prezidentinin iradəsinin ortada olması və korrupsiyaya qarşı biz amansız mübarizə aparacağıq deyən fikri reallaşır. Ölkə prezidentinin aparmış olduğu islahatların içərisində bugün rüşvətxorluğa və korrupsiyaya qarşı mübarizə xüsusi yer tutur. Çünki bu dövlətin təhlükəsizliyinə ciddi problem yaradan bir haldır. Ona görə də Dövlət Təhlükəsizlik Xidməti rüşvətxorluğa və korrupsiyaya qarşı bugün ölkə prezidentinin atmış olduğu müharibənin reallaşmasında çox mühüm rol oynayır. Və beləliklə, bütün bunların içərisində yekunlaşmaq istəyirəm ki, ölkə prezidenti həm də qarşıya qoyduğu hədəflərə çatmaq üçün fəaliyyətini yüksək səviyyədə davam etdirir və Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti canlı bir orqanizm kimi həqiqətən öz üzərinə düşən vəzifəni bütün sahələrdə uğurla yerinə yetirməkdədir. Bu əməliyyatlar xalq arasında böyük rəqabətlə qarşılanır. Bir növ, el dilində deyək, ürəkdən tikan çıxar. Bu həm də buna təkan verən bir amil də odur ki, yəni insanların bu ağır, xalqın tək, insanların deyil, dünyanın bu ağır dönəmində belə deyək. Bu qədər varları, dövlətləri üzə çıxır və bunun fonunda da məlum olur ki, bunlar bu ağır çətin vəziyyətdə belə, yenə o kasıb küsubun, yetim yetirin malına da göz dikiblər. Onlar üçün göndərilən o yardımları da mənimsəyiblər. Əlbəttə bu mənəviyyatsızlıqdır, vicdansızlıqdır. Ölkə prezidentinin dediyi kimi həqiqətən milli xəyanətdir. Yəni insan bütün dəyərlərini itirəndə bax bu cür zəlil vəziyyətə düşür və ehtiyacı olan insanların bitki çörəyinə sahib çıxmağa çalışır. Bu ərzaq paylarına yiyə durmaq mən deyərdim ki ən böyük vicdansızlıqdır və bundan böyük xəyanət ola bilməz. Bunu kim edir? İcra başçıları və eyni zamanda onların ayrı-ayrı icra nümayəndələri. Bu icra nümayəndələri bunu
icra başçılarının xəbəri olmadan eləyir düşüncəsinə gəlməyin özü sadəlövlüyü olar. Təbii, təbii. Və fəzəmə icra başçıları və nümayəndələr dediniz. Ancaq proseslər onu göstərir ki, bu əməliyyatlar palitrasına baxanda çox şaxəli inkişaf edir. Yəni tək icra hakimiyyəti deyil, qəflətən Mədəniyyət Nazirliyində başladı, sonra gözləmə sərhət xidmətində başladı, haradansa bir təhsil şöbəsində aparıldı. Yəni bu çox şaxəli halda gedir. Mən bu fikirdəyəm ki, əslində uzun illər boyu bu və digər səhəflərdən aparılmış olan ciddi mübarizəyə baxmayaraq, hələ də özünü qoruyub saxlayan müşvətlər və korrupsiyaya qarşı mübarizə çox geniş xarakter daşıyacaq və bütün sahələri əhatə edəcək. Biz hələ yeni-yeni əməliyyatların, dövlət təhlükəsizlik xidmətinin aparmış olduğu əməliyyatların şahidi olacaq. Fəzəm əm, çox sağ olun, təşəkkür edirəm studiyamıza gəldiniz, maraqlı söhbət elədiniz. Ümidvar olaraq ki, biz bu pandemiyanın bəlkə də ən müsbət, belə deyək, dırnaq arasıya yox, cəhətləri çox oldu. Onlardan biri də bu olacaqdır ki, bir çox insanların necə deyək, olduğu kimi üzə çıxardı, əsas simalarını göstərdi. Nə deyim, təşəkkür edirəm. Təşəkkür, siz sağ olun. Sizlərlə sağollaşıq, dəyərli tamaşaçılar. Evdə qalın, gələn bazar görüşərik.